Atı atın yanına bağlasalar, ya halını götürər, ya xasiyyətini. Atalar sözü. Qaraqılçıq kəndində bizim yaxın qohumlarımız yaşayır. Onun üçün də mən il olmaz ki, ora qonaq getməyim. Şəhər yerində qara quruya baxmaqdan insanın hövsələsi daralır. Ona görə də bir bəhanə axtarır ki, böyük şəhərdən bir neçə gün uzaq olsun. O biri tərəfdən də kənd aləmində gahdan bir elə bir zövq və səfa üz verir ki, onu böyük və qalmaqallı şəhərdə heç vaxt tapa bilməzsin. Uzun aylarla şəhərdən beynini yazı pozu ilə yorandan sonra birdən görürsən ki, səhranın ortasında, təmiz və saf havada, quşların və heyvanların içindəsən. Əkinlər, sular, ağaclar və yarpaqlar. Gör, hara gəlib çıxıbsan? Harada qaldı böyük şəhərin dar küçələri ki, cəmaatın əlindən səkidə yol tapıb keçmək mümkün deyil. Xülasə, Qaraqılçıq kəndində pambıqlar hələ yığılmaqdaydı. Hava çox xoş keçirdi və sübh tezdən durub tüfəngləri götürüb gedirdiyi Dovşan ovuna. Dovşan ovu deməkdə məqsəd dovşanı vurub onun ətini yemək deyil. Bir surətdə ki, bizim müsəlman arasında dovşanı heç layiqincə bişirib ortalığa çıxarmağı bacaran yoxdur. Ancaq ovun da ləzzəti bir canlı şeyi candan alıb onu ələ gətirməkdi ki, evə qayıdıb gələndə oğul uşaq sənə gülüşüb deməsinlər ki, bax, buna bax, maşallah ovçularımıza. 13 gün mən Qaraqılçıq kəndində qaldım və bu 13 günün bir həftəsinə kimi dovşan vurub gətirmək və onları parçalayıb köpəklərə verməklə keçirtdim. Qalan həftəni də bizim qohumların Oğlu İnək adlı bir inəyi ilə məşğul oldum. Əhvalat bu qərar elədi. Bir neçə gün kənddə vaxt keçirdikdən sonra gördüm ki, səhərlər çayın yanına yekə badiya dolusu qaynar süd gələndə Oğlu İnəyin südü deyib danışırlar. Mən bu söhbətə diqqət verdim. Oğru sözünü insanlar barəsində eşitmişik və heyvanların da bir parasının barəsində eşitmişik. Necə ki, məsələn, oğru pişi, oğru it. Quşlardan da saxsağan və qeyriləri də oğru ola bilər. Amma bunu bilmirdim ki, inək necə oğru ola bilər və nəyi oğurlaya bilər. Bir gün sabah çayını içəndən sonra əmioğlumla həyətə çıxdıq və mənim xahişimə görə o məni apardı inəyi göstərsin və onun oğurluğu barəsində məlumat versin. Həyətin kənarında, bağın qapısının yanında uzaqdan bir boz inək görsənirdi. Əmioğlum mənə dedi ki, oğru inək dediyim haman o inəkdir. Gəzə-gəzə getdi, yaxınlaşdıq. İnək qocaydı. Bir buynuzu da dibindən qırılmışdı. Bir buynuzunun yarısı da sınmışdı. Bir gözü lap yumuluydu. Kimsə vurub çıxarmışdı. Əmioğlum inəyin o tərəfinə ötüb heyvanın dalqıçasında bir çapılmış yer göstərdi. Keçən vaxtlarda hansı nainsaf dəhrə ya xəncərlə yaralanmış imiş. Bunların hamısı öz qaydasınca. Ancaq mən onu bilmək istəyirdim ki, indi gündüz vaxtı inək nə səbəbə çölə otlamağa getməyib, evdə qalıbdır. Bağlarda da bir şey yoxdur ki, heyvanın qarnı doysun. Bir surətdə ki, indi heyvanlar çölə gedirlər və biçilmiş taxıl yerlərində, sovulmuş pambıq yerlərində çör-çöpdən zaddan tapıb qarınlarını doyuzdururlar. Əmioğlum cavab verdi ki, inək toxdur. Ona görə də qeyri heyvanlarımızla çölə getmək istəmir. Soruşdum, necə yəni toxdur və nə yiyir ki tox olur? Əmioğlum cavab verdi ki, həmin oğru inək gecələr xəlvətcə xalqın pambıq əkininə girir. Qarnını doyuzdurur və səhər tezdən hava işıqlanmamış qayıdıb gəlir. Payızın bu gödək günlərini də burada həyət bacada gəzib dolanır və yatıb dincini alır. Mən soruşdum ki, bəs pambıq sahibi məyər gecələr pambığı başına buraxır? Məyər o pambığını heyvandan və oğru əyridən gözləmir? Əmioğlum belə cavab verdi. Dedi, əvvələn bu sözləri sən yavaşlanır. Çünki o pambıqlar ki, onların bərəkətindən bax bu kör inəyimiz gündə bir dolu sərni süd verir, o pambıqlar hamısı bizim qolum qonşunun pambığıdır. Onlar hərçənd ki, bizim bu oğru inəyin hünərindən xəbərdardırlar, amma Allaha təvəkkül eləyib, bizim inəyin oğurluğunu uzaq pambıqlara isnad verirlər. Yoxsa həqiqətdə bizim südümüzün bərəkəti həmin qapı bir qonşularımızın pambığının bərəkətinə bağlıdır. Ona görə də mən səndən xahiş edirəm ki, indi biz ehtiyat üçün gərək yavaş danışaq. Gəldi evə. Hava qaranlıqladı və çıraqlar yandı. Axşam çay ortalığa gələndə, yenə bir kasada qaynar süd ortalığa gəldi və burada oğru inək gəldi, durdu gözümün qabağında
Və mən çox istədim biləm ki, indi oğru inək hardadır və nə işlə məşğuldur. Əmoğlum dedi ki, hələ həyətdədir. Çünki hələ vaxtı deyil, yəni hələ oğurluğa getməyib. Soruşdum, bəs nə vaxt gedəcək? Dedi, adamlar yatışandan sonra. Dedim, əmoğlu, bax, doğrusu, mən bir yazıçı adamım. Və bu bir neçə gündür ki, burada sənə qonaq olub gəzib dolanırım. Və yağlı süd qatıqlardan yiyib içirəm. Bu öz qaydasınca. Və əlbəttə ki, şəhərə gedəndən sonra bu gözəl günləri həmişə arzu eləyəcəm. Amma burası var ki, biz bir yazıçı millətik. Bizə yağ və pendirdən, süd və qaymaqdan da əfsəl yaxşıca tanımaq, təcrübə görmək lazımdır. Bizə gör-götür lazımdır. Bizə tema və mövzu lazımdır. Yəni müxtəsər, bizim yazıçılıq karxanasında həmişə xam mal lazımdır ki, karxanamız işləsin, bikar qalmasın. Bu gecə məndən yatdı yoxdur. Gərək bir bürüncəyə götürəm və sənlə gedəm, oğru inəyi səhərədək pusam və onun fənd feilini öyrənib, sonra yazıya götürəm. Ta ki, hər bir kəs bilmirsə, bilsin və eşitməyibsə, eşitsin ki, inəydən də oğru olarmış. Elə də elədi. Qabaqca əmoğlum təmbəlləşib getmək istəmirdi. Mən çox təkid elədim və istər-istəməz razı oldu, birlikdə getdik. Hərçənd ay işığı yox idi, amma hava o qədər də qaranlıq deyildi. Həyətin dibinə dək getdik, amma inək orada deyildi. Bağa girdik, orada da inəyi görmədik. Əmoğlum dedi ki, inək yəqin ki, özünü veribdi pambıqların birinə. Amma hansı pambığa getməyini bilə bilmədik. Bağdan çıxdıq, pambıq əkinlərinə tərəf gedirdik. Hava biraz soyuq idi. Mən üşüməyə başladım. Amma inəyin xasiyyəti məni o dərəcədə maraqlandırırdı ki, soyuqdan donsaydım da, yenə inəyi tapmamış evə qayıtmayacaqdım. Burada əmoğlum mənə dedi. Dayan. Baxdıq ki, qabaqda bir heyvan qaraltısı görsənir. Əmoğlum dedi. Bu bizim inəkdir. Yəqin ki, burada Hüseyin qulunun pambığına özünü vermək istəyir. Amma deyəsən, pambıqda da adam var. Və adamın olmağını inəyi də duyubdu. Biz bu sözü danışanda pambıq zəmisinin içindən spiçka işığı gəldi. Məlum oldu ki, doğrudan da pambıqda adam var imiş. Demək, oğlu inək durub güdürmüş ki, Hüseyin qulu pambıqdan çıxıb evinə getsin, sonra bu da özünü pambıqa versin. Ta səhərə kimi orada otlayıb qarnını doyuzdursun. Söz yox ki, qonşuluqda bir belə mərdimazarlıq əmoğluma yaraşan şey deyildi. Onun üçün də mən ona bir söz deməmiş, özü getdi inəyi qaytardı, gətirdi həyətə və istədi aparsın qeyri heyvanlarını saldığı pəyyə salsın. Amma çox əlləşdi, inək ora getmək istəmədi. Çünki vəhşi bir heyvan kimi çöldə dolanmağa çoxdan adət eləyibdi. Və bir də dedilər ki, pəyyə onu zorla qatsan da, qapısını, divarını uçurdub dağıdacaq və qaçıb baş alıb gedəcək çöllərə otlamağa. Mən özüm də bir qədər yorulmuşdum. Yatdıq və səhər dedilər ki, gecə oğru inək harasa əkilib və qarnını doyuzdurub, süb tezdən qayıdıb gəlibdir. Oğru inəyin macərası bundan qutarmadı. Mən kimi yazıçıya bu kifayət deyil ki, bir oğru inəyə rast gəldim, bir gecədə onun oğurluğunu gördüm və sonra gəldim, yıxıldım, yatdım, səhər də durdum, oğru inəyin oğurluqla yağlanan südünü çaya qarışdırıb ləzzətlə içdim, ayağa durdum. Çox maraqlı, çox qəribə və çox bilməli bir məsələ budur ki, həmin Allahın heyvanı harda, nə vaxt və kimdən bu oğurluğu öyrənibdir? Əmoğlum həmin oğru inəyi yanında balası ilə 2 il bundan qabaq Qaraqılçıqlı Məşədə Nəcəfdən 81 manata almış imiş. Getdim Məşədə Nəcəfi tapdım. O inəyi 1 il ondan qabaq Qiyamədinli məşhur oğru Musadan almış imiş. Amma Məşədə Nəcəf inəyin gecələr pəyəni dağıdıb oğurluğa getməyindən və kəndilərin şikayətindən bezikib inəyi əmim oğluna satmış imiş. İndi oğru Musanı tapmaq mənə lazım oldu. Qiyamədinli kəndi ilə Qaraqılçıq kəndinin arası təqribən 6-7 vers olar. Evə qayıtdım və əmoğlumdan xahiş elədim ki, bir at yəhər özünün var, bir at yəhər də qonşudan borc alsın. Hərçənd əmoğlum Qiyamədinliyə getməyə bir güldü və mənlə ora getməyə qabaqca meyil göstərmədi. Mən çox təkid elədim. O da istər-istəməz razı oldu. Qiyamədinli bir böyük obadır və qədimdən oğurluqda şöhrət tapıbdır. Yadıma gələn budur ki,
Keçmiş əyyamda ədliyə məhkəmələrinin işlərinin çox hissəsi qiyamədinlilərin uğurluq işlərindən ibarət olardı. İndi də bir neçə il bundan qabaq qiyamədinlilər yenə ad çıxarmaq istəyirdilər. Ancaq hökumət bir qədər bərk tərpəşdiyindən qiyamədinli uğurlarını bir növ susturdu. Əmoğlumla bir soyuq gündə atları mindi və qiyamədinliyə gəldiyi çıxdıq. Pəs hara düşək? Əmoğlum istədi atı kənd şura sədri və əmoğlumun aşnası olan Məmmədiyar gilə sürsün. Dedim, yox, ora getməyək və iki səbəbə görə ora düşməyək. Biri budur ki, Məmmədiyarı bu işə gərək qatmayaq. Çünki burada sual-cavab olacaq, danışıq olacaq. İnəyi oğru Musa hardan alıb, kimə satıb, niyə və neçiyə satıb və axırda Məmmədiyar bizim yanımızda xəcalət ola bilər ki, onun da kəndində oğurluq darülfünunundan nəinki tək bircə insanlar oğurluq diplomları alırlar, hələ bəlkə heyvanlar da adamlardan geri qalmırlar. İkincisi də budur ki, biz əgər şura sədrinin evinə düşsək, orada heç bir iş görə bilmərik. Çünki oğru Musa eşitsə ki, biz şura sədrinin evinə düşmüşük, qorxusundan nə ora gələcək ki, biz onunla görüşüb danışaq, nə də bizə bir açıq söz deyəcək. O elə güman eləyəcək ki, biz şikayətə gəlmişik və bizim ora gəlməyimizi şura sədrigildə düşüb, oğru inəyin söhbətini açdığımızı Musa eşitsə, bəlkə hələ qorxusundan kənddən baş alıb qaçıb gedə. Mən daha əmoğlumun bu barədə məsləhətinə ümidvar olmayıb, dedim atları sürək kənd məktəbinə. Elə də oldu. Bir sinifli, kiçik bir məktəbin tək bircə müəllimi var idi ki, elə özü də müdür hesab olunurdu. Adı Mirzə Xəlil idi. Atdan düşdük. Mirzə Xəlil qabağımıza çıxdı. Xoş beş, məktəb şagirdləri həyətdə haiku ilə oynaşırdılar. Bunlar bizi görcək yanımıza toplandılar. Atlarımızı əlimizdən alıb bilmədiyi hara çəkdilər. Əmoğlu atların dalınca getdi və Mirzə Xəlil məni içəri apardı. Bir yekə otağın küncündə dəmir peç yanırdı. Otaq xeyli istiydi. Bir qədər keçdi, əmoğlu gəldi. Çay içdi və axırda mən mətləbi Mirzə Xəlilə açdım. Mən bu söhbəti Mirzə Xəlilə söyləyəndə bizə çay gətirən 14-15 yaşında bir oğlan durub qulaq asırdı. Və mən oğru Musa adını çəkən kimi bu oğlan çıxdı getdi. Müəllim Mirzə Xəlil də bunun dalınca çıxdı. Geri qayıtdı, mənə dedi ki, bu oğlan ki bizə çay gətirdi, oğru Musanın qonşusudur. Mən başa düşdüm ki, deyəsən işi xarab elədi. Çünki biz qərib adamıq və atdan düşən kimi birdən-birə oğurluq söhbəti salanda cəmaat əlbəttə ilə başa düşər ki, biz hökumət adamıyıq. Oğru Musanı tutmağa gəlmişim. Mən necə ki güman eləyirdim, elə də oldu. Oğru Musanın adı məktəb şagirdlərinin ağızlarına düşən kimi kənddə küy düşdü. Oğru Musanın dalınca adam gəlib ki, onu tutub aparsın. Mirzə Xəlil zəngi çaldı və şagirdləri sinifə yığdı. Onlara başa saldıq ki, biz nə hökumət adamıyıq və nə bir kəsi tutmağa gəlmişik. Ancaq şagirdlərin dərslərinə baxmağa gəlmişik. Özümüz də Qaraqılçıq kəndinin müəllimləriyik. Mirzə Xəlil dərs verməyə başladı. Biz də həyətə çıxdıq və tövləyə getdik ki, atları yoxlayaq. Bir qoca kişi atlarımızın qabağına saman tökürdü. Bizi görəndə salam verdi. Dedi, siz zəhmət çəkib soyuğa çıxmayın. Yoldan gəlmişsiniz. Otaqda əyləşin, atlardan yanan nigaran olmayın. Mən buradayam. Qoca kişi məktəbin qulluqçusuymuş. Biz qayıdıb otağa gəldik və qoca kişi də içəri girdi. Çubuğunu cibindən çıxartdı, doldura-doldura dedi. Mərdim Azarın evini Allah yıxsın. Zəhrimar olsun o xeyir ki, sən onu oğurluqla qazanacaqsan. İnsan gərək düzlüklə bir parça çörəyi qazana. Oğurluqla, vallah billah heç kəs bu dünyada bir şey sahibi olmuyor. Bir xeyir, bərəkət sahibi olmaz. Ay əmi, sən kimin qarasınca danışırsan? O haramzada Musanı deyirəm. İndi o de, inəyin günündə gəzir. Necə ki? Necə olacaq? İlin iki ayını çöldə gəzir, 10 ayını dustaqxanada. Ay əmi, sən yəqin ki, onun əməllərindən eşitmiş olacaqsan. O özü oğrudur, bu öz qaydası ilə. Amma bu nə tövr olubdu ki, deyirlər onun özü kimi bir oğru inəyi də var imiş.
Burada qoca kişi çubuğunu bir bərk sordu və dedi. Ay, ay, Musanın nəyini görmüsən? O heç maldar deyil. O inəyi də uşaq vaxtı çoğdar malından oğurlamışdı. Gecələr evdə qalmazdı ki, inəyə də göz qulaq olsun. Onun üçün də gecələr oğurluğa inəyi də aparardı. İnək də belə cins inəkdir. Bizlərdə heç elə heyvan yoxdur deyəsən. Zəngəzur heyvanlarından idi. Qırışmal inəyi o qədər pambıq oğurluğuna gecələr apardı ki, inək də neynəsin? Heyvan olanda nə olar? Atalar demişkən, atı atın yanında bağlarsan, ya halını götürər, ya xasiyyətini. Hə, bilirsən, ayağa, o inəyin başı nələr çəkibdi? Nə qədər ziyanlıqda tutulub, nə qədər ona kötək dəyib, gərək ki, bir buynuzu da sınmış ola. Bir gözünü də Zülfüqar vurdu, kör elədi. Zəng çalındı. Uşaqlar bal arası kimi vızıldamağa başladılar. Atları mindi, axşam özümüzü yetirdi qaraqılçığa. Hava da çox soyuq idi.